Salam, Xətai rayonun 261 nömrəli məktəb liseyin ibtidai sinif müəllimi Dadaşovun Fidan. Biz gündəlik həyatımızda müxtəlif hadisələrlə qarşılaşırıq. Bu hadisələrin hansı sonluqla nəticələnəcəyinə qabaqcadan proqnoz veririk. Elə riyaziyyat elmində də buna ehtimal və nəticə deyilir. Elə bugünkü dərsimizdə də ehtimal və nəticə mövzusunu müzakirə edəcəyik. 1-ci, 2-ci və 3-cü siniflərdən ehtimal mövzusu sizə çox tanışdır. Gəlin görək ehtimal nədir? Ehtimal baş verən hadisələr və proseslər haqqında qabaqcadan proqnoz vermədir. Ehtimal zamanı işlətdiyimiz ifadələr bunlardır. Ola bilər, mütləq, əlbəttə, hökmən, yəqin ki, çox güman ki, ehtimalı bərabərdir, mümkündür, mümkün deyil, ola bilməz. Artıq 4-cü sinifdə oxuyursunuz. Ehtimalları kəsrlə ifadə edəcəyik. Gəlin nümunələr əsasında ehtimal edək, nəticə çıxaraq. Nümunə 1. Torbada 10 ulduz şəkli var. Ulduzun torbadan çıxma ehtimalı 10'dan 10'dur. 10'da 10 kimi qeyd edilir və ya 1 deməkdir. Bu, ən böyük nəticədir. Bu zaman əlbəttə ifadəsini işlədirik. Nümunə 2. Torbada 10 ulduz şəkli, 3-3 bucaq şəkli var. Ulduz şəklinin çıxma ehtimalı 10'dan 7'dir. Yəni, 10'da 7 şansı çoxdur. Bu zaman yəqin ki, ifadəsini işlədirik. Nümunə 3. Torbada 2 ulduz şəkli və 8 başqa şəkil var. Ulduz şəklinin çıxma ehtimalı 10'da 2'dir. Şansı azdır. Mümkündür, ola bilər kimi ifadələrdən istifadə olunur. Nümunə 4. Torbada ulduz şəkli yoxdur. Ulduz şəklinin torbadan çıxma ehtimalı 0'dır. 0 bölü 10 bərabərdir 0. Mümkün deyil, ola bilməz kimi ifadələri işlədə bilərik. Bütün bu nümunələrdən aldığımız nəticələri belə ümumiləşdirə bilərik. Ehtimalın ədədlə ifadəsi 0'la 1 arasında dəyişir. Torbadakı ulduz şəklinin sayı azaldıqca, çıxma ehtimalı da azalır. Çoxaldıqca, çıxma ehtimalı çoxalır. Ehtimal arzu olunan hadisələrin mümkün sayının hadisələrin ümumi sayına nisbətidir. Ulduzların sayı bölünsün bütün fiqurların sayı. Hadisələrin baş verməsi başlanğıc şərtlərdən asılıdır. Beləliklə, bugün biz ehtimal və nəticə mövzusunu müzakirə etdik. Diqqətinizə görə təşəkkür edirəm.